uşaqlarımı dolandıra bilmədiyim üçün dövlət qurumlarına məlumat vermişəm, mənim uşaqlarımı götürüb uşaq evinə versinlər. Bugünləri bir qarışqanı yetişdirə bilmirik. O qarışqanı yetişdirə bilmiriksə gözümün qabağında balalarım acından öldürə bilmərəm ki. Kanalımıza müraciət edən Sabirabad rayon sakini Rauf Həsənov bildirir ki, heç bir yerdə çalışmır. Buna görə də ailəsini dolandıra bilmir. Vətəndaş əlavə edir ki, maddi çətinlikdən məcbur olduğuna görə uşaqlarını körpələr evinə vermək istəyir. Şikayətçi dəfələrlə iş üçün aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq nəticə görməyib. O, kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək ona yardım edilməsini xahiş edir. Mənim şikayətim icra başçısı Sıraqəddin Cabbarovdandır. Onun mavini Həsən Həsənovdandır. Onun mavini Zavur familiyası yadımdan çıxıb onlandır. Nə üçün ki, dəfələrlə şikayət etməyimə baxmayaraq, mənim şikayətimə bugünkü günü baxmırlar. Dünən saat 9-dan acda aksiyasına başlamışam. Məcbur olub efir vasitəsilə cənab prezidentimdən kömək istəyirəm. Yəni, üç övladım var, ailəliyəm. Uşaqlarımı dolandıra bilmədiyim üçün dövlət qurumlarına məlumat vermişəm, mənim uşaqlarımı götürüb uşaq evinə versinlər. Bugünləri bir qarışqanı yetişdirə bilmirik. O qarışqanı yetişdirə bilmiriksə gözümün qabağında balalarım acından öldürə bilmərəm ki. Üçüncü dəfələrlə şikayət etdim də, yenə də müraciət etdim də baxmadılar. Torpaq hissədim, məşğulluqdan iş hissədim. Məşğulluğun müdiri Xəqani, Yiyib Talıyib Sabirabadı. Yuxarı qurumlardan, adiyyatı qurumlardan gəlsin, yoxlanış etsin, baxsın vəziyyətə, görsün vəziyyət nə yerdədir. Burada çox vəziyyət acınacaqlıdır, kasıb kütləni möhkəm əzdələyirlər. Mənim ümidim cənab prezidentim İlham Əliyevədir.